Haber verdiğimiz kimi tanınmış müğənni İbrahim Borçalının oğlu qəzada vəfat edib. Müğənninin Rəhim adlı oğlu Gürcüstanın Marnueli rayonunun Şulaveri kəndində avtomobil qəzasına düşüb. Big Az Az Haber koma istinadən Rəhimin fotolarını təqdim edir. Məlumat üçün deyək ki, Rəhim Türkiyədə təhsil almışdı və müğənninin yeganə övladı idi. Allah ona rəhmət eləsin.